məni candan usandırdı, cəfadan yar usanmazmı? Fələklər yandı ahimdən, muradım şəm yanmazmı? Qəm-u bimarına canan, dəvayı dərd edər ehsan, neçin qılmaz mənə dərman, məni bimarı sanmazmı? Şəb-i hicran yanar canım, tökər qan çeşmi giryanım, oyadar xəlqi əfğanım, qara bəxtim oyanmazmı? Deyildim mən sənə mail, sən etdin əqlimi zail, mənə tən eyləyən qafil, səni görcək utanmazmı? Füzuli rindü şeydadır, həmişə xəlqə rüsvadır, sorun kim bu, nə sevdadır, bu sevdadan usanmazmı?